Təbii ki, qarşı tərəfin marağını cəlb eləmək üçün həm də maraqlı bir ad seçmək lazımdır. Bizim qadın obrazımız Cənanə qarşı tərəfə sosial şəbəkədən dostluq göndərdi və qarşı tərəf mövzuya kifayət qədər maraq göstərdi və göndərilmiş dostluğu qəbul etdi. Əməliyyat planına uyğun olaraq sosial şəbəkələrin birində saxta profil yaratdım və bu şəxslə kontakta girdim. Eyni zamanda, yəni paralel olaraq bir neçə istiqamətdə fəaliyyət göstərirdi. O bəzən Azərbaycanda əlaqə yaratmaq istədiyi şəxslərə fərqli-fərqli məlumatlar təqdim edirdi. Və təbii ki, məlumatların hamısı yalan idi və yalan olduğundan kimə nə dediyi onun yadda qalmadı. İlkin olaraq onunla əlaqə cəhdi bizim obraz tərəfindən olmuşdu, amma sonrakı danışıq zamanı inandırdıq ki, əslində, dostluq münasibətinin yaradılması ondan gəlmişdi. Dostluğumu qəbul edəndən sonra tanışlıq məqsədi ilə suallar verməyə başladım. Harada doğulmuşsunuz, neçə yaşınız var? O qeyd etdi ki, Azərbaycanlıdır, Şəmkirdə doğulub, uzun müddətdir Stavropoldə yaşayır və mebel sexində çalışır. Azərbaycanda əlaqə saxladığı şəxslərə təxminən 30 il əvvəl Azərbaycandan köçmüş, Rusiyanın Şimali Qafqaz regionunda məşğullaşmış azərbaycanlı kimi təqdim etməyə çalışırdı. Onun xeyrinə işləyən əsas məqamlardan biri Azərbaycan dilini mükəmməl bilmək idi. Hətta özünün ifşa olunmasında bir səhv buraxmışdı. Ünsiyyət zamanı əsirlərə də və digər bizim yaratdığımız obrazlara da Gəncə Basar jurnalından olmağını qeyd etmişdi. Həmən o adamın özü, ondan qabaq qayıtdı ki, mən özüm Şəmkirin Tinarı kəndindənəm. Mən onu da demişdim. Lələ də yazırdı, Ağali də yazırdı hələ. Siz elə bir sırf, bu insan elə bil Azərbaycan xalqın içində böyük. Başa düşürüz, yəni bax belə. Və araşdırma zamanı onun daha çox Gəncə ləhcəsinə uyğun frazlardan istifadə etməsini biz müşahidə etmişdir. Təbii ki, qarşılıqlı sualları mənə də ünvanladı. Mən isə əməliyyat planına uyğun olaraq dedim ki, reklam agentliklərinin birində işləyirəm. Yazışmaların birində mən ona qeyd etdim ki, artıq burada çalışmaq istəmirəm. Atamın yanında qapalı rejimli bir yerdə işə düzələcəm. O dərhal maraqlanmağa başladı ki, nə işdir, hansı sahədir, iş rejimi necədir. Yazışmaları intensivləşdirdi, hansı obyektdə işlədiyimi və oranın spesifikasını öyrənməyə çalışırdı. Mən bu suallardan yayınırdım. Əsas gətirirdim ki, məxfi məlumatdır və bunları demək olmaz. Belə olan halda o mövzunu keçirirdi ölkədə baş verən proseslərə. Bütün bu məsələlərdə əsas məqsədimiz qarşı tərəfin həm əsirlikdə olmuş soydaşlarımıza, eləcə də bizim Cənanə obrazına tam inanmasıydı. Və belə də oldu, bütün bu tədbirlər uğurla həyata keçirildi və biz hər bir tərəfdən qarşı tərəfin tam etibarını qazandıq. Müxalifətlə bağlı suallar verirdi, blogerlərdən suallar verirdi, onların fəaliyyəti ilə bağlı suallar verirdi. Hətta bir dəfə sual vermişdi mənə ki, Azərbaycan hökumətindən narazıyam mı deyə. O qeyd edirdi ki, Azərbaycanda söz azadlığı boğulur və insanlar fikirlərini deyə bilmirlər rahat. Avropada isə söz azadlığı var və azərbaycanlılar orada öz fikirlərini sərbəst şəkildə deyə bilirlər. Mən cavab yazdım ki, mən onlara baxmıram, çünki çox söyüş söyürlər. O mənimlə razılaşdı, dedi, hə, haqlısan, çox söyüş söyürlər. Daxil olmuş məlumatların təhlili göstərirdi ki, Erməsi xüsusi xidmət orqanları tərəfindən yaradılan səhifələri idarə edilən şəxslər ölkəmizdə baş verən proseslər barədə məlumatlıdır. Və daha incə təhlil onu göstərdi ki, alınan məlumatlar daha çox müxalif qüvvələrdən alınmış məlumatlara bənzəyir. Bu qənaətə gəldik ki, Yaşar nəinki Azərbaycanda, hətta Azərbaycandan kənarda olan şəxslərdən, blogerlərdən məlumat toplamağa çalışır, onların fəaliyyətini izləyir və hətta demək olar ki, onlarla əlaqəlidir. Ermənistan xüsusi xidmət orqanı öz fəaliyyətində buraxdığı səhvlər heç də onların geri peşkar olmağını deməyə əsas vermir. Əslində, bütün problemlərin səbəbi onların Azərbaycanda gedən proseslər barədə məlumatsız olmağıdır. Yəni,
post-müharibə dövründə artıq məğlub olduqdan sonra xüsusi xidmət orqanlarını eyni zamanda ölkənin digər hüquq mühafizə orqanlarına, güc strukturlarına Azərbaycanda gedən proseslər, hərbi sahədə yeniliklər, Azərbaycanın hərbi əməliyyatlara hazırlığı barədə məlumatların toplanma tapşırığı vermişdi. Və təhlil onu göstərir ki, sanki müddət də çox az qoyulmuşdu. Yəni, bir aya, iki aya, üç aya ərzində real vəziyyət əks olunan məlumatlar toplanılmalı idi. Bu səbəbdən bizim qeyd etdiyimiz Ermənistanda fəaliyyət göstərən mərkəz total şəkildə istənilən istiqamət üzrə fəaliyyət aparmağa qərar gəlmişdi və bu səbəbdən də müxtəlif istiqamətlər üzrə səhvlər buraxırdı. Artıq az müddətdən sonra məlum oldu ki, onun bu obraza qarşı dostluq hisslərindən savayı başqa hissləri oyanıb. Və o mənə görüşməyi təklif elədi. Adətən görüşləri Rusiya ərazisində keçirməyi təklif edirdi. Mən isə ona işimlə bağlı ora gələ bilməyəcəyimi söyləyirdim. Onun Azərbaycana niyə səfər etmədiyinə maraqlandıqda, o 30 il əvvəl burdan getdiyini və gedərkən ölkədən inci olduğunu əsas gətirmiş, gəlmək istəmədiyini qeyd etmişdir. Hətta yazışmalarda o qədər səmimiləşmişdi ki, atasının, anasının hekayəsini söylədi. Obraz o qədər etibar qazanmışdı ki, onun qarşısında. Həmin şəxs öz fotoşəklini də göndərdi. Ermənistan xüsusi xidmət orqanları bu vasitə ilə Azərbaycanda gedən proseslər barədə məlumat toplamaq əvəzinə biz və həmin şəxs barədə kifayət qədər geniş məlumat topladıq. Nəhayət o bütün səmimiyyətini ortaya qoyaraq bildirdi ki, Ermənistan xüsusi xidmət orqanının əməkdaşıdır. Mənim ona inanmadığımı gördükdə özünü təsdiq etmək üçün Ermənistanın baş naziri Nikol Paşinyanın da iştirak etdiyi tədbirdən öz şəklini göndərdi. Vaxtilə Azərbaycanlı əsirlərə işgəncə verən Artur artıq canəni obrazın əsirinə çevrilmişdi. Keçirilən tədbir nəticəsində müəyyən olundu ki, həmin şəxs 1971-ci ildə Gəncə şəhərində anadan olmuş Arustomen Artur Karenoviçdir. Əlavə tədbirlər nəticəsində Artur Arustomyanın ailə üzvləri də tərəfimizdə müəyyənləşdirildi. Qeyd edim ki, Artur Arustomyan Ermənistan Respublikasının Milli Təhlükəsizlik Xidmətinin Azərbaycana qarşı fəaliyyət göstərən idarəsinin rəhbər şəxslərindən biridir. Artur Arustomyan soydaşlarımızla müxtəlif sosial şəbəkə platformaları üzərindən müxtəlif ad soyadları Yaşar Həşimov, ya nöqtə Şar, ya Şar 4434, Sarmat və s. bu kimi müxtəlif şərti adlarla kontaktlar yaradır. Niyə məhz Sarmat? Çünki Sarmat deyilən serial var. Orada əsas qəhrəman zahirən Artur Arustomyan olur. Ehtimal olunur ki, buna kimsə deyib sən Sarmat'a oxşuyursan və o qərara gəlib ki, öz nickname-ini Sarmat müəyyənləşirsin. Və qeyd edim ki, onun özünün elə ifşa olunmasında da bizə kömək eləyən əlamətlərdən biri məhz bu Sarmat'ın əsas qəhrəmanının buna oxşaması olmuşdur. Əməliyyat qrupu qarşıya qoyduğu məqsədə çatdığı üçün Artur Arustomyan nəzərinə çatdırmaq istəyirəm ki, artıq canəni obrazı yoxdur və o heç vaxt da olmayıb. İkinci Qarabağ müharibəsindən əvvəl Ermənistan hakim dairələri Azərbaycanda gedən proseslər barədə məlumatlılığını daim nümayiş etdirməyə çalışırlar. Hətta olay müdafiə naziri Tonoyanın bir ifadəsi vardı. Yeni müharibə, yeni torpaqlar. Nor patriots, nor tanks.
Yani bu onların öz əhalisində belə bir fikir yaratmışdı ki, güya Ermənistan xüsusi xidmət orqanları Ermənistan dövləti olaraq Azərbaycan barədə tam məlumatlıdır və lazım olan nöqtələrdə kəşfiyyat mövqələri var. Azərbaycan hər hansı bir həmləsi haqqında vaxtında məlumat əldə edəcəklər. Lakin post-müharibə dövründə, müharibənin nəticəsində real vəziyyət göz qabağındaydı. Ermənilər hər bir istiqamət üzrə Azərbaycanı məğlub oldular. Həm birbaşa döyüş səhnəsində, eyni zamanda gözə görsənməyən cəbhədə də məğlub vəziyyətə düşdülər. İfşa olunmuş Artur Rüstəmənə və onun təmsil etdiyi Ermənistan xüsusi xidmət orqanlarına bildiririk ki, siz gələcək fəaliyyətinizdə də uğur qazanmayacaqsınız. Çünki Azərbaycan dövləti, dövlət təhlükəsizlik xidməti və onun peşəkar əməkdaşları var. Eşidirsən mi mən? Eşidirəm, ha. İndi qularım. Səndən məlumat ona görə lazımdır ki, torşun yerini biləm. Bakı korpusu indi Bakıdadır. Olmamış olmaz, çünki o boş qoymazlar. Yaxşı bir şey eləmirsən, adı nədir onun? Ay, məlumat yaxşı yığmırsan. Başqa aydın nə məlumat var orada? Ha, mən sənə dəqiq demişdim. Mən sənə 8 dənə şey demişdim, adı nədir ki? 8 idi, 9 idi, nə bilim, o gün təzdən göndərdim. Öyrənməyə görə sualları yazmışdım. Emin, mən sənə yaxşı başa düşürəm, onu söz içində o məlumatları yığmalısan, o sualla yığa bilməsən ki. İnanıram mən sənə, emin, elə deyil ki, inanmıram. Amma bir-bir itib batırsan, nə bilim. Gördüyün o qız, Türkçə danışanda sənə nə təhib tutdu? Lilya, yoxsa mənim yanıma gəldiyin? Yox, balaca qız var idi. Hə. Lilya. Səndən qabaq biri də var idi. Adını Lilya deyirdi. Sənətdə daha doğrusu. Nəyəsə qol çəkdirirdi. Bir danışıqda başa düşdüm ki, onun adı Lilyadır. Emin, səni öldürməyə məqsədimiz olsaydı, aha, Lilya orada da öldürərdilər. Mən oradan çıxanda sən təzə doğulmuşdun. İndi mən orada yəqin ki, 13-14 il yaşamışam. Sən gəlib mənə indi Azərbaycanca danışmağa öyrədirsən. Xəbəri var idi, onu o bir tərəfdə olanda orada onu bastırmışdılar. Burada parı videonu göstərirəm, deyirəm, əvvəl elə görsən, o şeyindi, dəfnindir, sən dəfn edildi, dəfər yəni, deyirəm, ha da, o da anan dağlıyır üstündə. Sən onu özünə göstərmişdi. Əbənə inəmişdi. Ya, işlərimlə qalq, gör nə öyrənə bilirsən, aşağı tərəfdə danışaq. Yaxşı, saat 11-12 üçün buradır.